Hazırda ülke arasında gayri sabit hava şəraiti hökm sürür. Bəzi yerlərdə leysan xarakterli yağış yağıb, şimal qərb küləyi güclənib, şimşək çaxıb və dolu düşüb. Bir çox çaylardan qısa müddətli sel keçib, yollara, körpülərə, evlərə, obyektlərə ciddi ziyan dəyib. Milli Hidrometeorologiya Xidmətinin açıqlamasına görə yağıntılı və küləkli hava sentyabrın 14-nə qədər davam edəcək. İndi isə sabahı gözlənilən hava məlumatını təqdim edirik. Sentyabrın 13-ü Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə ara bir yağış yağacaq, şimşək çaxacaq. Yarımadada yağıntılar leysan xarakterli olacaq. Mülayim şimal qərb küləyi əsəcək. Hava temperaturu 19-23 dərəcə təşkil edəcək. Atmosfer təzyiqi 762 mm civə sütunu olacaq. Bəzi rayonlarda sentyabrın 13-ü intensiv yağış, şimşək və dolu ehtimalı var. Yüksək dağlıq ərazilərə qar yağacaq. Mülayim şərq küləyi əsəcək. Hava temperaturu 16-21 dərəcə olacaq. Naxçıvanda axşama doğru bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Temperatur 19-23 dərəcə təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi qeyri-sabit hava ilə əlaqədar əhalini təhlükəsizlik qaydalarına mümkün qədər əməl etməyə çağırır. Hər hansı bir hadisə zamanı 112 qaynar xəttə zəng edə bilərsiniz. Biz isə istənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.